Hörmətli Şərdar bəy. Amerika Birləşmiş Ştatlarının quruçu atalarından müstəqillik deklarasiyasının müəlliflərindən və onun 3-cü prezidenti olan Thomas Jeffersonun maraqlı bir fikri var. Jefferson deyir, hakimiyyət xalqdan qorxursa bu azadlıqdır. Xalq hakimiyyətdən qorxursa bu tiranlıqdır. Mənə belə gəlir ki, bizdə nə hakimiyyət xalqdan, nə də xalq hakimiyyətdən qorxur. Görəsən bunun adı nədir? Allah hamında. Ona salamlıram. Mən belə nə maraqlı sualdı ki, bəs sən üçün e, hökumət xalqdan qorxdursa, qorxusuz azadlıq var. Hökumət e, xalqdan qorunursa, ya da xalq hökumətdən qorxursa, o tiraniyadır, məsarət çüləlikdir. Amma Azərbaycanda nə hökumət xalqdan qorxmur, nə də xalq hökumətdən. Azərbaycandakı adı nədir? Bunu mən Məybə binim diqqət elib belə. Mən bu dəfələrlə demişəm. Azərbaycanda bu, bu mövcud rejim var. Ha, bu əslində e, İlham Əliyevin bütün bu illərdə ən doğru dediyi söz bir söz var. Cəzayirın bütün sahələrdə, siyasət, elm, səhiyyədən sah bütünsa. Azərbaycan əlaqə yoxdur. Azərbaycan analoqsuz ölkədir. Və 2015-ci il Azərbaycandakı adı nədir? köralikdimi, əsarətdimi, tirani yadı mı, ondan sonra azad etdimmi? Azərbaycan daxilində adını hələ bəşəriyyət tapa bilmir. Bəşəriyyət çalışır ki, buna bir ad qoysun. Və ümum bəşəri də, də bu cür e, rejimlərin, o cümlədən bizim ölkədəki rejimin adı tapılanda ona qarşı bir reseptlər də qoyulacaq. O zaman onun köralikmi, əsarətmi, tirani yadı mı mi, mi olduğunda biz biləcəyik.